Demədi demə kanalına dəstək olduğuna görə Stuttgart mağazalar şəbəkəsinə təşəkkür edirik. Salam dostlar, mən Bahadur Seydov, Demədi demə kanalından yepyeni bir video ilə qarşınızdayam. Videonu bəyənsəniz, videonun altındakı bəyənmə düyməsini basaraq kanalımıza dəstək olmağı unutmayın. Və hələ də Demədi demə kanalına abunə deyilsinizsə, o zaman abunə ol düyməsinə basaraq kanalımıza abunə olun ki, növbəti videolardan xəbəriniz olsun. Beləliklə keçirik videomuza. Sizə cəmi 20 qoz lazımdır. 20 qoz. Mütləq edin. Ən çox rast gəlinən problemlərdən biri saç tökülməsidir. Bu tip problemlər üçün bəzən kimyəvi maddələrdən uzaq təbii üsullara baş vurmaq lazımdır. Saç tökülməməsi üçün ən təbii üsul qoz qabığıdır. Qarışığı hazırlamaq üçün 20 ədəd qoz qabığı və 1 litr suya ehtiyacınız var. Suyu qaba töküb, içərisinə qoz qabıqlarını əlavə eləyin. Qaynatdıqdan sonra ocaqdan götürün. İliqlandıqdan sonra bu su ilə gündə 2 dəfə saçınızı yuya bilərsiniz. Qısa müddətdə təsirini görəcəksiniz. Qozun faydaları. Qozun tərkibindəki yüksək omega 3 yağ turşuları ilə ürək xəstəliklərini, şəkərli diabeti, yüksək qan dövranını və klinik depressiyanı azalda bilərsiniz. Tərkibindəki fitosterollar sayəsində prostat, qalın bağırsaq və döş xərçəngindən qoruna immunitet sistemini gücləndirə bilərsiniz. Əziz dostlar, videonu bəyənsəniz, videonun altındakı bəyənmə düyməsini basaraq kanalımıza dəstək olmağı unutmayın.